Son günlər tez-tez eşitdiyimiz təzyiqim yüksəlib ifadəsinin çoxluğunu nəzərə alaraq bu problemin araşdırmasını aparmışıq. Səssiz qatil adlandırılan yüksək təzyiqin səbəbləri, riskləri və müasir müalicə metodları haqqında məlumat almaq istəyirsinizsə, yaxşısı budur, diqqətiniz bizdə olsun. Yüksək təzyiq nədir? Təzyiq aparatı olmadan hansı əlamətlərə əsasən hipertoniyadan xəbərdar olmaq olar? Hansı orqanlar hipertoniya olanda sıradan çıxır? Yüksək təzyiqə ilk yardım necə olmalıdır? Hansı qidalar qəbul etməklə təzyiqin yüksəlməsinə şərait yaranır? Hipertoniyanı ölçən hansı aparat yaxşıdır? Dərman qəbulu necə olmalıdır? Məşhur qonağımız hipertoniyadan neçə ildir əziyyət çəkir? Onun istifadə etdiyi yararlı üsul hansıdır? Bütün bu və daha maraqlı suallara cavab yaxşısı budur da. Qan təzyiqi deyiləndə qanın damarların divarlarına etdiyi təzyiq nəzərdə tutulur. Hipertoniya isə qan təzyiqinin davamlı artmasıdır. Bu, həm müxtəlif xəstəliklərin əlaməti olaraq, həm də naməlum səbəblərdən yarana bilir. Daha gənc yaşlarda, adətən 20-40 yaşlar arasında qan təzyiqi 90-60 və 120-80 mm civə sütununa bərabər olmalıdır. Daha yaşlı insanlarda isə bu rəqəm fərqli olur. Arterial hipertoniya arteriyalarda, damarlarda arterial təzyiqin, yəni basıncının artmasıdır. Bir çox səbəblərdən ola bilər ki, arterial hipertoniya, onun davamlı xarakter almağı bu hipertoniya xəstəliyidir. Hipertoniya xəstəliyi müasir dövrümüzdə daha çox yaş olaraq gəncləşib. Yəni əvvəllər biz ona 40 yaş üstü baxırdıqsa, indi isə 20-60 yaş arası təzyiq xəstələrinə rast gəlmək olur. Yüksək təzyiq biz nəyə deyirik? Yuxarı sistolik təzyiqin 130 üzərində olması və aşağı təzyiqin 70-in üzərində olması. Bu, bir çox hallarda böyrəkdə olan iltihablı xəstəliklərin əmələ gəlməsinə bir işarədir. Müəyyən bir sürətlə ürək qanı damarlara vurur və o damar sistemində qanın müəyyən bir sürətlə hərəkətini təyin edir. Bu qan damarlarımız, bizim qan damarlarımızın tab gətirəcəyi təzyiq, yəni ürəyin vurduğu təzyiq 120-80-ədir maksimum. Ondan yuxarıda artıq damarlarda dəyişiklik başlayır. Damar daralması, damarlarda gərginlik, ürəyin də işi artır. Çünki o daha yüksək təzyiqdən vurmalıdır ki, o daralmış damara qan vura bilsin. Təəssüflər olsun ki, dünya əhalisinin yüksək təzyiqdən əziyyət çəkənlərinin 46% bundan xəbərsizdir. Çünki adi baş ağrısı kimi baxdığımız simptom belə yüksək təzyiqin siqnallarından biridir. Yüksək qan təzyiqini adətən xarici əlamətlərlə müəyyən etmək mümkün olmur. Onun olub-olmadığını öyrənməyin yeganə yolu onu yoxlamaqdır. İndi deyəcəksiniz ki, axı aparatım yoxdur. Belə olan halda gəlin görək, hansı əlamətlərə əsasən bu problemdən agah olmaq olar? Əsas şikayətlər nə olur? Baş gicəllənmə, başda ağrı, daha ekstrem hallarda əldə, ayaqda keyinməklə də özündürüzə verə bilər. Halsızlıq, yorğunluq, yəni yuxu pozğunluğu kimi özündürüzə verə bilər. Bəzən heç simptom vermədən də arterial təzyiqdən əziyyət çəkə bilirik. Əgər kimdəsə tez-tez baş ağrıları baş verirsə, hardasa hərdən bir burun qanaxmaları baş veribsə, baş gicəllənmələr baş veribsə, ilk növbədə təzyiqləri ölçmək lazımdır. Bu aiddir bütün yaş qruplarına. Təbii ki, irəli yaşlarda təzyiqin yaranma ehtimalı daha çoxdur, amma bizim gənclərdə də, yeniyetmə qrupunda da təzyiqin mövcud olması tez-tez rast gələn bir hallardan biridir. Ən pis cəhət odur ki, bizim əhalimizin yarıdan çox hissəsi təzyiqli olduqlarını bilmirlər. Və heç bir şikayətlə də bəzən simptomsuz da arterial hipertoniya keçə bilir və bəzi xəstələrdə sadəcə göz qabağında qara nöqtələrin olması, baş gicəllənmə, ənsə nahiyəsində ağrının olması, bəzi xəstələrdə ürək döyüntülərin olması bu kimi şəkildə təzahür edə bilirlər. Təzyiqin qalxma səbəbləri bilinmir, yenə dediyim kimi, amma buna yönəltən səbəblər çoxdur. Ən çox yaş, yəni yaş irəlilədikcə arterial hipertenziyanın olma imkanı artır. Baş gicəllənmə, baş ağrıları, nəfəs çatmamazlığı, sinədə ağrılar, bu artıq onun həmin o orqanları zədələməyinə gətirir. Yüksək qan təzyiqi ürək tutması, beyində qanaxma törədə bilər. Bu xəstəliyin başqa fəsadları da məlumdur.
Ciddi ağırlaşmaları var. Ürək tərəfindən, böyrək tərəfindən, beyin tərəfindən. Yəni hal-hazırda işemik insultlar, hemorragik insultlar, infarktlar, ürək çatmamazlığı, böyrək çatmamazlığı, bütün bunların səbəbinin belə deyək, əsasında arterial hipertenziya çoxunluq təşkil edir. Təzyiq olan kəslərdə qapaq zədələmələrindən tutmuş, həmçinin ürəyin diastolik funksiyasının, diastolik çatışmazlığının pozulmasından tutmuş, qulaqçıqların böyüməsi, tromb əmələ gəlməsinin artmağı və ən ciddi aritmiyalardan olan sərici aritmiya fəsadına gətirib çıxara bilir. Və bu sərici aritmiya nədir? Qulaqçıqlar uzun müddət yüksək təzyiq nəticəsində böyüyür və böyümüş qulaqçıqlar tam yığıla bilmir və tam yığıla bilmədikdəsə onun divarlarında qan tromblaşmağa başlayır və belə olan hallarda sərici aritmiya əmələ gəlir və sərici aritmiyanın fəsadı isə beyin insultu olur. Yüksək arterial təzyiq əksər hallarda böyrək zədələnməsinə gətirib çıxarır. Böyrək daxilində damarlarda qanlılaşmaya səbəb olur. Böyrəyin qidalanmasının işemiyasına və quruluşunda struktur dəyişikliklərə gətirib çıxarır. Bu isə təbii ki, irəlidə böyrək çatışmazlığına gətirib çıxarır. Böyrək çatışmazlığı ağır, geri dönməyən xroniki bir prosesdir. Biz bunu bilirik. Xroniki proseslərin yalnız və yalnız bir istiqamətdə pisləşməyə doğru gedirlər və nəticə etibarilə insanın tamamilə böyrək fəaliyyəti pozula bilir və öncədən qeyd etdiyim kimi böyrək əvəz edən terapiyaya məruz qala bilir. Gördüyünüz kimi sadə kontrol olunan bir xəstəlik, yəni ki, istər dərmansız bir tədbirlərlə kontrol altında olan bilən, müalicə olunan bilən, nəzarətdə olan bir xəstəlik nəzarətsiz qalarsa orqan zədələnməsinə və insanın hətta həyatına son qoya bilər. Yüksək təzyiq olduğu zaman görmə narahatçılığı ortaya çıxırsa, bir tərəfdə əldə ayaqda keyimə, uyuşma, nitqdə problemlər ortaya çıxırsa, gedici olsa belə, bu artıq həyəcan təbiridir. Dünyada geniş yayılan yüksək təzyiq problemi haqqında tibbdə bir çox elmi araşdırmalar aparılsa da, amma bəzən onun yaranma səbəbləri hələ də aydın deyil. Amma artıq çəki hipertoniyanın yaranmasına əsas səbəblərdən biridir. Artıq çəki özü yüksək təzyiqə səbəb olur. Amma yüksək təzyiq ağırlaşmalara səbəb olur. Beyin qanamasına, işemik insulta, miokard infarktına, böyrək zədələmələrini gətirib çıxarır. Ortalama 20-25% hallarda insanlarda ikincili təzyiq biz adlandırırıq. İkincili təzyiq diaqnozu qoyulur. Bu nə deməkdir? Yəni altda yatan hər hansı bir orqanların zədələnməsi nəticəsində təzyiq əmələ gəlir. Burada həm böyrək xəstəlikləri, eyni zamanda bir çox ürək xəstəlikləri, endokrin patologiyalar və daha nadir olan rast gələn səbəblər. Birincili təzyiq xəstə diaqnozu qoyuruq. Esensial hipertenziya qoyulur, birincili təzyiq, səbəbi ilə məlum olan təzyiq adını qoyuruq. Amma o demək deyil ki, bu xəstələri yalnız və yalnız dərman preparatları ilə müalicə etmək lazımdır. Dərman preparatları təzyiq yüksək olanda mütləq verilir. Amma əgərləri bu xəstələrə, bu insanlarda artıq çəki varsa, mütləq şəkildə çəki korreksiya olunur. Yəni bir çox aparılan dünyada araşdırmalar onu göstərir ki, yüksək arterial təzyiq artıq çəki birbaşa bağlantısı var. Arterial təzyiq 90% hallarda idiopatikdir, yəni. Sadəcə triggerlər, yəni qıcıqlandırıcı faktorlar var. Bunların arasında piylənmədir, artıq çəkimizdir, endokrin problemlərdir, yəni zoba bağlı problemlərdir, siqaret çəkməkdir, oturaq həyat tərzidir. Yəni bunlar arterial təzyiqə mənfi təsir göstərir. Yəni çəkimiz artıq olduğu zaman təbii ki, təzyiqimizdə yüksək olma ehtimalı daha çoxdur. Piylənməyə səbəb olan. Əgər insanda artıq çəki problemi yoxdursa, amma insulin müqaviməti onu narahat edirsə, bu zaman səbəblər sırasında stress, oturaq həyat tərzi var. Oturaq həyat tərzi keçirənlərdə kortizol səviyyəsi yüksək olur. Karbohidrat əsaslı qidalanma vəziyyəti biraz da çətinləşdirir. Qanda şəkərin səviyyəsi də çoxalır. Nəticədə mədə-altı vəzn ağ bayraq qaldırır, başlayır normadan artıq insulin ifraz etməyə. İnsulin miqdarının artması isə yüksək təzyiqə gətirib çıxarır. 30-45 dəqiqə ərzində sürətli yeriş eləmək bizi çəkidən xilas eləyir, insulin dirəncindən xilas eləyir və çox güman ki, hər 1 kilo çəkiyə 1 milli
təzyiqin də uyğunlaşması olur ki, çəkimizi azaltdıqca təzyiqimiz normallaşa bilir. Son dönəmlərdə evdən işləyənlərin sayı çoxalıb. Onların əksəriyyəti isə masa arxasında oturur, günü bu halda başa vururlar. İnsanların iş şəraitinin rahat olması üçün bu yaxşıdır. Amma hərəkətsizlik özü orqanizm üçün böyük problemdir. Oturaq həyat tərzi, hamı maşından gedir işə, işdə oturur, evə gəlir, evdə oturur, piyada gəzmələr, idmanla məşğul olma çox azdır. Yəni genel olaraq xalq arasında yürüyüş söhbəti yoxdur. Müəyyən yaşdan sonra artıq bizə belə deyək, hörmət naminə də olsun, yaşlılar heç gəzmirlər, hər yerə maşınla aparırlar. Amma bu onların vəziyyətini yaxşılaşdırmır, pisləşdirir. Müasir devrimizdə insanların daha çox az hərəkətli, ofis rejimində olduğu bir dövrdə bu xəstəlik daha da üstəliyir və qidalanmamız bu xəstəliyin əmələ gəlməsini, artmasını daha da sürətləndirir. Yuxu rejiminin mütləq şəkildə düzgün olmasıdır, vaxtında yatması və düzgün, yetərli qədər yuxunun alınması və ən axırıncı əlbəttə ki, fiziki aktivliyin olmasıdır. Əgər heç bir əks göstərişi yoxdursa, mütləq şəkildə ən azı gündə 1 saat gəzməsi və ya həftədə 3 dəfə fiziki aktivliklə məşğul olmasıdır. Adətən 70%-də oturaq həyat tərzidir və dərmanları saymasaq, mütləq şəkildə 30 dəqiqə gün ərzində ən az yürüyüş eləmək lazımdır. Bu, qan dövranını daha da yaxşılaşdırdığına görə, yəni təzyiqə də müsbət təsir edəcək. Yaxşısı budur. İşimiz həyatda bilməli olduğumuz vacib məqamlara aydınlıq gətirməkdir. Hər il mayın 17-sində bütün dünyada Ümumdünya Hipertoniya günü qeyd olunur. Bu, ictimaiyyətin diqqətini yüksək qan təzyiqi və onunla əlaqəli risk faktorlarına yönəltmək məqsədi daşıyır. Yüksək qan təzyiqi ən təhlükəli xəstəliklərdən biri sayılır. O, ürək tutması və beyin qanaması törədə bilər. Bu dəfəki verilişimizin məşhur qonaq rubrikasında sevilən aktyorumuz, xalq artisti Sabir Məmmədovdur qonağım. Xoş gördüm sizi. Necəsiz Sabir müəllim? Çox sağ olun Güney xanım, yaxşıyam. Hava gözəldir. Düşünürəm ki, təzyiqiniz də o qədər yüksək deyil. Təzyiqim yaxşıdır, yox şükür. Mövzumuz yüksək təzyiqdir. Son dövrlər mən də öz ətrafımdan və həmçinin elə özümdən də müşahidə etdiyimə görə təzyiqdə bir balaca problemlər yaranırdı. Sizdə necədir vəziyyət? Yüksək təzyiqdən əziyyət çəkirsiniz? Bilirsiniz, əslində təzyiq olması yaxşıdır elə. İnsanın təzyiqi olmalıdır. Yuxarı təzyiq yaxşıdır. Yəni, mən bunu belə məcazi mənada dedim, əslində doğrudan da elədir. Qan təzyiqi aktyorların peşəkar xəstəliyidir. Çünki biz səhnədə o qədər emosional, o qədər həyəcanlı obrazlar, roller oynayırıq ki, təzyiqimiz oynayır. Və sonda da belə bir, necə deyimsə, hipertoniya xəstəliyinə məruz qalırıq. Yəni, qan təzyiqi xəstəliyinə. Onu da tənzimləyirik. Sağ olsun həkimlərimiz, təşəkkür edirəm onlara. Dərmanlarla, digər idman hərəkətlərindən filan. Yəni, kontrolda saxlamaq lazımdır bunu. Yaş artdıqca çəki də artır, bu təbiidir. Onu, çəkini də kontrolda saxlamaq lazımdır. Yəni, çəkinin azlığı təzyiqin stabil qalmasına kömək edir. Burada qidalanma məsələsi də var. Digər əsəb, stres, bunlardan gələk çalışaq, uzaq olaq. Amma görürsünüz ki, mümkün deyil. Deyilənə görə yüksək təzyiq 30 yaşdan sonra daha çox özünü biruzə verməyə başlayır. Bəs sizdə necə oldu vəziyyət? Nə vaxt bildiniz ki, hipertoniyadan əziyyət çəkirsiniz? Mən öz müşahidələrim, bir də həkimlərin dediklərinə görə bu həm də genetik olur. Mənim anamda da var, qan təzyiqi yüksəkdir, amma anamın indi 95 yaşı var. Amma yox, ona da fəsadlar verib, təzyiq onun gözlərindən bağlı. Gözləri indi yaxşı görmür. Hardasa təxminən bir 10 il, 12 il olar bu, mən aşkar olundu məndə bu qan təzyiqinin yüksəlməsi. Zərərli vərdişlər yoxdur deyəsən. Yoxdur, onların hamısını daha tərk etdim. Nə var idi, hamısını tərk etmişəm. Yoxdur, amma buna baxmayaraq qan təzyiqi yenə də var, davam edir, onu tapmaq mümkündür. Bunun sonunda bir qərara gəldik daha doğrusu həkimlərimizlə gündəlik dərman qəbul eləmək, hər gün. Hansı dərmanları və bir də onları necə qəbul eləyirsiniz? Hər gün eyni vaxtda, səhər mən saat 7-də, mən saat 5-də, 6-ın yarısı oyanıram, idman filan yüngülvari belə idmanlar edirəm, sonra
7 tamamda dərmanı qəbul edirəm. Həm də az qarnına, həkimin dediyinə görə. Və bu illərlə bu dərmanlar dəyişir. Necə dəyişir? Bir komponentdə olur, 2 və indi 3lü dərman qəbul edirəm. Yəni o saxlayır belə məni. Qidalanma ilə bağlı bir də bizim insanlar arasında belə bir fikir var ki, limon şirəsi içmək lazımdır. Bəs sizdə necə? Heç birinin mənası yoxdur. Mən praktiki bunu eləmişəm, yoxlamışam. Həkimləri də deyib mənə. Limon, nə bilim, balla sarımsağı qarışdırmaq, bunların heç birinin qan təzyiqinə heç bir dəyəri köməyi yox. Qidalanmaya bir də necə nəzarət eləyirsiniz? Un məmulatları və şirniyyatlardan nə qədər uzaq olsaq çox yaxşıdır. Bax, mən ən sevdiyim paxlavadan imtina eləmişəm, təsəvvür edeyim. Şəkərbura paxlava, bütün şəkərli nə varsa, şəkərli. Qida rasionunuzdan çıxartmışam. O da çox kömək edir, açıq söyləyim. Həm arıqlamağa, həm digər xəstəliklərə, mədə-bağırsaq sisteminə. Ümumiyyətlə, mütəxəssislər deyir ki, 3 ağdan uzaq durmaq lazımdır. Un, duz və şəkər. Bir də duz da deyilənə görə təzyiqə mənfi təsir göstərir. Duz bədəndə suyu saxlayır. Bəli. Maiyeni saxlayır. Maye də bədəndə artdıqca Ödəm yaradır. Ödəm yaradır, qan təzyiqi yəni çatdırmır onu normal. Ona görə bəzi həkimlər var, deyirlər ki, qan təzyiqini idmanla, hərəkətlərindən mümkün deyil, mümkün deyil. Dərmandan başqa yalandır. Tamaşaçılarımıza tövsiyə edirəm ki, həkimlərimizin dediyi hər bir reseptə, yəni hər bir yazılan tövsiyələrinə diqqətlə əməl eləsinlər. Düşünürəm ki, can sağlığı, ümumiyyətlə bizə verilən bu həyat bir nemətdir. Onun qədrini bilməliyik və siz də, sizin kimi sənətkarlarımız da həmişə daim səhnədə olsunlar. Onların canı sağlam olsun, başda siz olmaqla. Təşəkkür edirəm. Var olun ki, bu günləri vaxt ayırdınız, bizlə həm söhbət oldunuz. Sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Zərərli vərdişlər, yəni spirtli içki və siqaret də hipertoniyanın yaranmasına əsas səbəblərdən biridir. Amma təəssüflər olsun ki, müasir dövrün bəlalarından hesab olunan stres bu iki zərərli vərdişi kölgədə qoyur. Son dönəmdə bu sosial şəbəkə problemi o qədər yayğındır. Yəni insanların həyatına baxıb, yəni həsəd aparmaq, izləmək, yəni bu bir hobbi halını alıb insanlarda təəssüf ki. Mənim zənnimcə, mən ümumiyyətcə pasiyentlərin hamısına tövsiyə edirəm ki, negativ, yəni sosial şəbəkədə negativ olan informasiyadan uzaq durursunuz. İşlətməmək mümkün deyil bizim dövrümüzdə, təəssüflər olsun ki. Və bu izləmələr də stres yaradır. Stres nə edir? Stresdə kortizol hormonumuzu yüksəldir. Kortizol hormonu da yüksəldikcə arterial təzyiqimiz yüksələcək və bu daim olduğu halda artıq xroniki xəstəliklərə gətirib çıxardacaq. Xüsusən də nevroloji cəhətdən. Bu depressiya ola bilər, həyəcan təşviş pozğunluğu, panik atak, yəni panik pozuntu, arterial təzyiq, mədə problemlərinə qədər, yəni gətirib çıxarda bilər. Bizim ölkədə insanların yanlış qidalanma tərzi də yüksək təzyiqin səbəblərindəndir. Elə isə gəlin görək, hansı qidalar hipertoniya yaradır? Yemək vaxtı eyni vaxtda bir neçə qidadan istifadə eləməkdən qaçmalıyıq. Sağlam qidalanma dedikdə gün ərzində sutkada su içməyi birinci nəzərdə tuturuq. Yerimizdən qalxdıqsa, mütləq biz 2 stakan soyuq halda yox, ilıq, istidən biraz soyuq olan su qida qəbuluna yarım saat qabaq su qəbulunu etməliyik və günorta yeməyindən əvvəl də, axşam yeməyindən əvvəl də su qəbulunu artırmalıdır. Duz qəbulu məhdudlaşdırılmalıdır. Qanda xolesterin səviyyəsi nəzarət olunmalıdır. Yuxu rejiminə baxılmalıdır və aktiv həyat tərzi. Arterial təzyiq xəstəliyi dediyimizin 95% hallarda direkt bir səbəbi yoxdur. Amma bu təsirlə genetik faktorlar, yaş, köklülük, oturaq həyat tərzi, stresli həyat tərzi, hormon dəyişiklikləri bunlar təsir edirlər. Qidalanma faktorları, aşırı duzlu yeməklər yeyirik özümüz də bilmədən. Fast food dediyimiz qidalara aşırı belə deyək, duz, qatqılar qatırlar və duzun tükətiminin artması belə təzyiq qaldıran faktorlardan birincisidir. Duz tükətimi artmış adam, çoxlu duz yeyən adam, duz suyu çəkir. Suyu çəkirsə özünə bədəndə sirkulyasiya edən plazmanın kütləsi artır. Elə bil ki, daralmış borudan normal su axır və normal borudan artıq miqdarda su axır.
Yəni bu da təsir edir. Diyet tutmaq lazımdır. Diyet də ən çox o Aralıq dənizi ölkələrinin diyeti deyirlər. Yəni bol meyvə, tərəvəz, zeytin yağı, düzgün qidalanma. Biz bütün xəstələrə, yüksək təzyiqi olan xəstələrə təbii ki, medikamentoz preparatlarına yanaşı ilk növbədə, yenə də gedirəm, çəkini korreksiya olması, zərərli vərdişlərdən uzaq olması, alkoqol, siqaret və s. Yüksək təzyiq problemi yaş irəlilədikcə daha da kəskinləşir deyə dərman qəbulu çox vaxt zəruri olur. Həmin dərmanların düzgün qəbul qaydası necə olmalıdır? Deyirsinizsə, diqqətlə dinləyin. Hər bir durum üçün belə deyək, arterial hipertenziyanın müalicəsi üçün dərmanlar var. Yəni şəkəri olan, amma arterial təzyiqi olan və yaxud böyrək xəstəliyi olan, arterial təzyiqi olan və yaxud hər hansı bir sümük xəstəliyi olan və hər hansı bir xəstəliklə yanaşı arterial təzyiqi olan adamlar üçün də dərmanlar var. Dərmanlar individual seçilir, həkimlər tərəfindən seçilir. Xalq arasında dərman içib, dərmana oturmaq, öyrəşmək kimi belə bir söz var. Çox yanlış fikirdir. Əgər arterial təzyiq dərmanı içən adam səhərlər təzyiqini ölçür, təzyiqini normal görürsə, bu əladır. Demək, təzyiq dərmanı işləyir, kömək edir və onu saxlamaq qəti olmaz. Tam tərsi bizdə pasiyentlər 3-4 gündən sonra təzyiq normallaşır və yaxud 1 ay, 2 aydan sonra təzyiq normallaşan kimi təzyiq dərmanı saxlayırlar. Bu təzyiq dərmanı içdiyinə görə normallaşıb, amma içməyən kimi yenə qalxır. Vaxtında təzyiq dərmanı qəbul etmək lazımdır və ildə 1 dəfə, 2 dəfə müayinələrdən keçmək lazımdır. Esensial hipertoniya dediyimiz səbəbsiz, səbəbi bəlli olmayan bir hipertoniya var ki, onda ancaq həkimin xəstəyə olan münasibəti vaxtında dərman qəbul eləmək, təzyiqimizi ölçüb istədiyimiz vaxtı dərman qəbulunu etməməkdir. Yəni dərman qəbulu əgər həkim tərəfindən təyin olunursa, biz o xəstələrə hər gün səhər vaxtlarında o dərmanı içməyə məsləhət görürük, tövsiyə edirik. Təzyiqin mərhələlərinə görə biz dərmanları dəyərləndiririk. Ən birinci etap, yəni 140 təzyiq artıq varsa, biz monoterapiya şəklində, yəni bir dərman şəklində başlayırıq. Əgər xəstələr bir monoterapiyadan başladıqda 1 ay ərzində, 2 ay ərzində bu dərmanı qəbul edib sonra atdıqdan sonra, bir müddətdən sonra ola bilər ki, dərmanın təsirindən müəyyən bir vaxt ərzində təzyiq normallaşsın. Bu yalançı bir görüntüdür. Və sonradan isə xəstə mütəmadi dərmanı qəbul eləmədikdə bir neçə aydan sonra daha yüksək halına bizim, yəni təzyiqin daha çox yüksəlməsindən bizə müraciət edir. 160-dan çox olan xəstəyə biz bir tərkibli dərman yaza bilmirik. Ona görə bu xəstəlikdə bizim istifadə elədiyimiz ən çox dərmanlar ARB-lərdir, yəni sartanlar deyirik biz ona, AÇF inhibitorlarıdır və kalsium blokatorlarıdır ki, bu dərmanları biz mərhələlərinə uyğun təyin edirik. Əgər baş ağrı varsa, tez-tez rast gəlirsə bu baş ağrılar, baş gicəllənmələr varsa, burun qanaxmalar varsa, mütləq təzyiqi ölçmək lazımdır. Əfsuslar olsun, bir çox hallarda insanlarımız birbaşa ağrı kəsici dərmanlardan istifadə etməyə başlayırlar təzyiqi ölçmədən. Bu isə əlavə olaraq böyrək xəstəliyi varsa, böyrək xəstəliyin daha da dərinləşməsinə gətirib çıxardır. Niyə? Ona görə ki, bir çox ağrı kəsici dərmanlar böyrəyə çox-çox ziyanlıdır və mövcud olan xəstəliyi bir neçə dəfə də artırır. Bir çox böyrək xəstəlikləri gizlin gedir. Ona görə ildə bir dəfə çox sadə müayinə üsulu, sidinim analizi hər yerdə əl çatandır. Mütləq şəkildə ultrason müayinəsi aparılmalıdır. Təzyiqin yoxlanılmalıdır və də biokimyəvi laborator müayinələrdə kreatinin, silik, cövhər, silik turşusunun dəyərlərinin yoxlanması kifayət edər ki, insanda xəstəlik olub-olmadığı böyrək xəstəliyi aşkar olunsun. Digər suallardan biri də yüksək təzyiqin hansı aparatlar vasitəsilə ölçülməsi daha doğrudur və bir də təzyiq ölçülən zaman hansı qaydalara riayət etmək lazımdır? Sualına cavab axtarmışıq. Təzyiq hər iki qolda ölçülməlidir və birdən qərar verə bilməz və təzyiqi ölçərkən 5 dəqiqə səssiz şəraitdə maksimum ara olmalıdır. Əgər təzyiq 138-139 aralığında artıq davamlı şəkildə səhər-axşam ölçdükdən sonra davam eləyirsə, bu artıq bizə təzyiqin həyəcanını çalır. Təzyiq ölçənlərin bir neçə növləri var. Bunlardan mexaniki təzyiq ölçənlər, elektronlu biləklikdən ölçmək üçün saat tipli belə bir təzyiq ölçən aparatı var. Gündəlik təzyiqimizi stabil qalması üçün müxtəlif təzyiq aparatlarından istifadə edirik.
Bunlardan ən doğrusu elektron aparatlardır. Bunlara üstünlük veririk. Elektron aparatın üstünlüyü odur ki, ölçdüyümüz təqdirdə kimdənsə asılı olmuruq. Almaniya istehsalı olan, Yaponiya istehsalı olan, Türkiyə istehsalı olan aparatlara üstünlük verilsə daha yaxşı olar. Çünki ən son texnologiyada istehsal olunmuş aparatlardır. Artıq bildik ki, gündəlik sağlam qidalanma, həmçinin 30-50 dəqiqə arası təmiz havada gəzinti nəinki sizin yüksək təzyiqdən əziyyət çəkmənizin qarşısını alacaq, həmçinin həyat keyfiyyətinizi də yüksəldəcək. Gələn həftə yeni araşdırmamızla görüşənədək. Hələlik!